Azərbaycan Milli Komandasının baş məşqçisi Cani Debiazi ilə müqavilənin müddəti uzadılmayacaq. Bu barədə qərarı AFFA-nın icraiyyə komitəsi verib. Bugün keçirilən fövqəladə iclasda İtaliyalı futbol mütəxəssisinin hesabatını dinləyən komitə onun gələcək taleyini müzakirə edib. Debiazi'nin fəaliyyətini qənaət bəxş saymayan AFFA onunla müqavilənin uzatmamağa üstünlük verib. Mart ayında artıq növbəti il üçün ilk yoldaşlıq oyunlarına çıxacaq milli yığma komandamız. Ən məqsədə uyğun bir istiqamət olar ki, bu yoldaşlıq oyunlardan ən azından bir neçə ay müddətdən öncə artıq baş məşqçi məsələsi öz həllini tapsın. Əsas kriteriyalardan biri müzakirələrin əsnasında onu deyə bilərəm ki, mentaliteti tanıyan bir baş məşqçi olması üstünlük veriləcək. Yerli olma ehtimalı da az deyil.